Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. İsa Qəmbərin pensiyasının məbləği hər kəsi şoka salacaq. Bütün Avropada yeganə adamdakı Azərbaycan Ali Sovetinin keçmiş sədri, Müsavat Partiyasının sabiq başkanı İsa Qəmbərin pensiyasının məbləği açıqlanıb. Az-Avropa Birliği.com'un Pravda Aza istinadən xəbərinə görə vəkil Xalid Ağali bildirib ki, Qəmbər 180 manat pensiya alır. Onun sözlərinə görə Qəmbər Avropa Şurası məkanında ən az pensiya təyin edilmiş yüksək vəzifəli şəxsdir.